Bakıda 3 ay əvvəl yoxa çıxan qız tapılıb. 2004-cü il təvəllüdlü, Bakı şəhəri, Səbail rayonu, Bayıl qəsəbə sakini Əliyeva Leyla Rauf qızı itkin düşdükdən 3 ay sonra tapılıb. Əliyevanın anası Rayisa Əliyeva bildirib ki, qızı Nərmanov rayon polis idarəsinin keçirdikləri əməliyyat nəticəsində Zaqatala rayonunda aşkar edilib. Faktı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən təsdiq ediblər. Leyla Əliyevanın anası qızının sonradan tanış olduğu rəfiqəsi vasitəsilə Zaqatala rayonuna aparıldığını və orada tanımadığı yaşlı qadın və kişi ilə birlikdə saxlanıldığını bildirib. Xatırlada ki, 2004-cü il təvəllüdlü Əliyeva Leyla Raufqızı cari ilin mayın 20-sində səhr saatlarında Səbail rayonu Bayıl qəsəbəsində yerləşən evdən çıxıb və bir daha geri qayıtmayıb